Gedik papağın yanında qalaq, Bakirin xəbəri olmasın da biz onun yanında qalırıq, başa düşdü. Tam xoşbəxt olmağımız üçün elə bir bunlar çatmırdılar da. Siz də elə bizim kimi bura niyə evi girmişsiniz? Biz birdən Bakir gəlib bizi burada görsə, onda nə olacaq? Harda siz ki, harda? Darmazanın ağzına çatırıq. Hamı mənim otaqma! Təbrik edirəm sizi. Bu da sizindir. 7 qızınız olur. Baş sponsor Min Bərəkət Halal Qiymət. Sponsor Mind Matrix kapsulu. Xalxın evi. 13 may. Saat 19:55-də. Xəzərdə.